İşğaldan azad olunan ərazilərdəki abidələrin qorunması və mühafizəsi üçün onların pasportlaşdırılmasına başlanılıb. Bu barədə Mənəvi dəyərlərin təbliqi fondunun icraçı direktoru Mehman İsmayilov məlumat verib. Qeyd edik ki, Dağlıq Qarabağ və ətraf rayonlar işğalda olan zaman ermənlər tərəfindən dağıntılara və mənimsəmələrə məruz qalıb. Dağıntılara, vandalizm əməllərinə məruz qalan abidələrimiz İslam mədəniyyətinə aid olan abidələrdir. Mənimsənilən abidələr isə Azərbaycanın qədim dövlətlərindən olan Qafqaz Az Albaniya dövrü və orta əsrlərə aid Xristian dini təyinatlı komplekslərdir. Bu abidələrin bir çoxunun əvvəlki vəziyyəti dəyişdirilib, bərpaadılı ilə ermənləşdirilməsi işləri aparılıb və ermənlər tərəfindən mənimsənilib.